Akşamınız xeyir, necəsiz? Nə var, nə yox? Mənim adım Bəybaladır. Özü də Şərurdanam, qardaş. Mən bugün sizə Cırtdanın nağılını danışacağım. Demək bir günləri Cırtdan uşaqlarla geyirlər yeyib-içməyə. Özü ordubal uşaqları ilə. Demək geyirlər yeyib-içməyə. Danqılı araqdan o qədər zırrayırlar ki, açarlarını itirirlər də konkret. Gəlirlər ev axtarmağa. Açarlarını itiriblər də bax. Gəlirlər, girirlər bir dənə daxmaya. Girib yatışırlar. Sən də mən ev bilirsən kimin evidir? Divin. Sən bilmirsən divin evinə gəlsən, niyə? Nəysə, bunlar yatışmağında olsun, mən sizə danışım kimdən? Divdən. Demək div, maaş yox, pul yox, iş yox, ac qarnına özə hirslənir. Qayıdır evə. Gəlir, girir evə, görürlər qapını açır, bu nə də? Pendir, rezin, ayaqqabı, üfunət deyir götürüb aləmi. Dev hirslənir, qapını açır, başını salır içəri. Kişi səsinə, belə qalın səsinə deyir. Kim yatmış, kim oyaq? Elə bu momentdə Cırtdan nazik səslə qayıdır ki, hamı yatmış, Cırtdan oyaq. Özə bizdir da, nazik səslə deyir. Dev hirslənir. Qayıdır, qardaş, qurumsaq. Kim yatmış, kim oyaq? Cırtdan gənə qayıdır ki, hamı yatmış, Cırtdan oyaq. Div nətər hirslənir, nerv vurubun təpəsinə, deyir, dayyuz. Mənim nervlərlə nə oynayırsan, deyirəm, kim yatmış, kim oyaq? Cırtdan gənə qayıdır ki, hamı yatmış, Cırtdan oyaq. Deyirəm da, div girir içəri, soxulur içəri, tutur Cırtdanın hülqumundan qaldırır, deyir, Cırtdan, sən niyə belliysən, Elə bu momentdə bütün millət ayılır. Qayıdırlar ki, dev, qardaş, başıma dönüm, eləməd, biz səhv eləmişik, bıraq Cırtdanı. Dev qayıdır ki, bilsən nə var? Qurumsaqlar, sizi hamınızı oçeretlə yiyəcəyəm. Birinci bu Cırtdandan başlayacağım. Nə deyirsən, Cırtdan qayıdır bir dəqiqə dayan, nə atdan düşürsən, Sən babəkdən deyirsən? Dev qayıdır, nə dəxli var, Bir dəqiqə dayan, sən çiçəyin qardaşı deyirsən? Deyir, deyir, sən mənə tanımadın? Deyir, sən kimsən, Qurumsaq. Deyir, mən Şaiqin qardaşı oğluyam da. Deyir, qayıdır ki, hansı Şaiq, mənim kirvəm Şaiq, çıqqılı Şaiq, mırıqdı Şaiq. Deyir, Cırtdanı deyir, biz qoğumaq ki, qardaş, deyir, bəs nə? Deyir, qardaş, bizə dava yaraşmaz, gedək yeyib-içmə. Cırtdan qayıdır ki, qardaş, yeyib-içmə problem deyil, şot sənlikdir. Deyir, qayıdır, qardaş, biz şot altında qalan oğlan deyilik, gedək yeyib-içmə, hamımız aparın. Bunlar durub gedirlər yeyib-içməyə. Nağıl qutardı, göydən 3 dənə, yox, almaz at düşüb eləmədi. Göydən 3 dənə ordubat heyvası düşdü. Üçü də sizin, məzat lazım deyil. Neyin nə, mənə daş kimi heyvadır, adam başına düşür partlayar, nəyimə lazım da. Salamat qalın, bayramımız mübarək gələn nağıllara kimi. Davay, sağ ol.